Hər birini salamlayıram. Yeni videomuzda xoş gəldik. Bugünkü videomuzda sizlərə hər birimizin yaxından tanıdığı platformadan, yəni TikTok-dan pul qazanmağın üsullarını göstərəcəm. E, deməli biz bilirik ki, buradan pul qazanmaq asandır. E, həm də məsələn, buradan pul qazanmaq üçün yəni tanınmış kanal olmaq lazım deyil. Yəni hər kəs buradan istifadə edə bilər. E, bundan başqa, yəni buradan pulu çıxarmaq da asandır. İndi videomuzun daxilində yəni buradan hansı üsulla pul qazanmaq olar və yaxud e, kimlər buradan pul qazana bilər? Bunlardan bəhs eləyəcəyik. E, belə bir şey deyim sizə bir də. E, məsələn, çox adam deyir ki, məndən burada pulum var, çıxara bilmirəm. Çıxarmaq üçün gəlin mənə yazın, köməkli edeyim sizə. Yəni burdan pul çıxarmağa köməkli edirəm. Deməli, baxın, belə bir şey deyim sizə. Biz bilirik ki, e, TikTok-dan biz əsas pul qazandığımız üsul canlı yayımlardır. Yəni burada bizə hədiyyə gəlmiş olur. Bu hədiyyələr bizə pul qazandırır. Məsələn, ortalama yəni 1000 jeton 4 manat falandır. Yəni belə deyirəm, mən də tam dəyik bilmirəm. Əvvəlcə belə bir şey deyim, yəni bu çox əhəmilidir. Sonra bunu mənə irə tutmasınlar. E, belə deyim sizə. Məsələn, mənim burada kiminsə pulunda gözüm yoxdur. Yəni bunlar göstərəndə e, onların qazandığı hədiyyələr də jetonlardır. Bunları göstərən zaman gəlib mə deməyin ki, ay nə bilm bunu pulla mənə nə niyə hesablayırsan? Ay yoxsa mətn öz pulu bununla sənə. Nə? Belə bir şey yəni, gəlib mənə deməyin. Heç kim pulunda mənim gözüm yoxdur. Deməli, qaldığımız yerdən davam eləyək. E, deməli, bilirik ki, burdan pul qazanmanın əsas yolu, yəni birinci yolu jetonlardır. Deməli, baxın, bu insanların hər birinin sevəni var deyəm. Yəni onların bildiyim takipçisi var, sevənləri var. Onlara hədiyyə göndərirlər. Və bunlar pul qazanmış olur. Məsələn, hər biri gündəlik nə bilim 50 min, 40 min, 10 min jeton qazanmış olurlar. Və bunlar təbiyyən dəyər olur pul. İndi belə bir şey deyim. Yəni bunun üçün özəl bir şey lazım deyil. Yəni çox tanınmış olmaq lazım elə və ya burada yəni bir şeycə lazım deyil. Hər biri canlı yayımdan pul qazana bilərsi burada. Baxın, bunların hər biri, yəni canlı yana baxsaq biz jetonlardan pul qazana bilirlər. İndi belə bir şey deyim sizə. Pulun qazandığı pul, yəni ortalama, yəni tam dəqiq bilmirəm mən. Təbii ki, yəni, hər birinin halı xoşdur. Yəni sevənləri pulları göndərir. Yəni bizim bir işimiz yoxdur. Məsələn, boş yerə yəni pul qazan məullar. Təbii ki, hər birinin dəstəyçisi var. Onlar hədiyyə göndərir. Əgə e, deyəsən 1000 jeton 4 manat, yəni mən tam bilmirəm. Amma yəni baxdığım bilgiyə görə 1000 jeton 4 manat olmalıdır. Tam dəqiq bilmirəm, yenə yəni, deyirəm. Təbii ki, bundan böyük komissiya çıxılan kəsinti olur. Deyəsən 60% falan da, yəni yenə yəni, deyirəm. Çox bilgim yoxdur oxuduğum məlumata əsasən deyirəm mən istəyirəm. Deyəsən 60% falan kəsinti olur. Məsələn, buradan biz 100 manat pul qazansaq, 60% çıxılır. Yenə yəni, deyirəm, ə, tam bir bilgim yoxdur. Ə, amma yenə yəni, bilənlər varsa yazsınlar. Yenə yəni, qədər kəsintiyə qədər bizə pul gəlmiş olur. Ortalama yenə yəni, 1000 geton 4 manatdır. Deyək ki, bir həftə ərzində biz qazandıq burada 10 megaton, yəni 40 manat pul. Məsələn, baxın, bir həftə ərzində insanlar buradan, yəni ortalama deyirəm sizə, 2 milyon fona jeton qazana bilirlər. Yəni həftənin ən yaxşıları. Təbii ki, bunu hər kəs qazanmır, yəni. Ən yaxşılar qazanmış oldu. Yəni ən çox hədiyyəyə sahib olanlar. E, baxın, bu insanlar yəni 3 gün ərzində, bu gün 3-cü gündür. 1 milyon 700 min, 600 min coin qazana biliblər. Məsələn, 1 milyon coin qazanan insan e 4 model çaplayanda elə 4000 pul. Yəni belə pul qazanmaq olur. Yəni belə bir şey deyim sizə. Bunu yəni hər benzəyə bilərsən. Yəni, hər kəs burada coin qazana bilər. Coin deyəndə jeton qazana bilərsiniz. Canlı yayımda Məsələn, yenə yəni deyirəm, tanınmış olmaq lazım deyil burada. Ay, yox, mən çox məşhur olum falan, bu lazım deyil. Məsələn, burda maraqlı canlı yayım atsaz, yəni canlı yayımda belə deyim, oyun oynayın, maraqlı söhbət törəldin, yəni, yarışma aparın. Belə sonra yəqin yığa bilərsiniz özünüzə. İndi belə bir şey deyim. Çox adam deyir ki, bunlar boş şeylərdir. Boş şey olsam, baxın, bu insanlar bir həftə ərzində 2000, 3000 pul qazanmazlar. Yəni hər birinin halal xoşu Ağlayan işçilər pul qazana bilirlər burada. Bir həftəyəsinə bəlkə daha çox qazananlar var. 5000 falan da qazananlar var. Bir ay az ne eləyir 20000. Belə pul qazana bilirlər. Yəni ortalama. İndi belə bir motivasiya verim sizə. Düşünməyin ki, mən işləyirəm, yəni hər səhər, axşam, yəni hər saat 9-dan axşam saat 6-ya qədər. Və qazanıb 500 manat, 600 manat. Elə indi yəni ancaq beyninizdə bu olmasın. Məsələn, mənim bəzi dostlarım var, işləyirlər təbii ki. Deyirlər ki, hə, yox, işlənməyim, amma yəni pul qazana biləcəm. Təbii ki, qazanmaq olar, amma bunun üçün bir şey etmirlər. Yəni nəsə eləməlisiz təbii ki, bu pulu qazanmaq üçün. Yəni bir də nə düşünməyin ki, mən işləyim, maaşım alım. Bir də yəni bu ağlınızda olmasın. Hər zaman yəni əlavə pullar qazanmağı fikirləşin. Yəni nə bilmən, ya TikTok-dan, nə bilmən, Instagram-dan, YouTube-dan, yəni fərqi yoxdur. Baxın, bunlar heç bir etdili deyil. Yəni burdan pul qazanırlar. Heç biri yəni dəli deyil ki, bura girsinlər pul qazansınlar. Hər biri ağlı adamlardır. Yəni belə özəl bir gücləri yoxdur bunların. Hər biriniz bunu eləyə bilərsiniz. Yəni vaxtında başlasaz, yəni gəzdiniz nə qədər gəzdiyil, başlayın, hər biriniz burdan pul qazanın. Yenə deyirəm, elə bir də nə düşünün ki, mən nə bilmirəm, gəlim işə gəlim, 500 man atmalım, bəsindir. Amma pul qazanmaq istəyir bilirəm. Amma nə sələmək lazımdır? Yəni çalışın onun üçün. Məsələn, gündəlik bir 2 saatınızı, 3 saatınızı ayırın fərqli bir şeyə. Çalışın ki, yəni başqa bir əlavə gəliriniz olsun. Yəni bəlkə də bilmirəm, aranızda elə insanlar var ki, deyirlər ki, hə, yaxşı, bəs sən nə eləmirsən? Mən eləyirəm özüm. Şindən əlavə fərqli işlər görürəm. Hər birindən çox şükür pul qazana bilirəm. Amel el adamlar var ki, məsələn, istəyir pul qazanmaq, heç nə etmir. Bir də nə istəyir. İstəməklənin heç nə olmaz. Nəsə edəyəsiz. İndi məsələn, mən belə danışıram, bəlkə də bir çoxusuna pis təsir eləyir. Deyir, ay nə bilmim boş danışır, nə bilmim yalan danışır. Yox, nə bilmim bunu özün yeyəmir. Təbii ki belə insanlar var. Mən onlara bir şey demirəm, onlar heç. Amel məni başa düşənlər bildinə demək istəyirəm. Yəni bir də nə dediyim odur ki, Hər yerdən pul qazanmaq olur. İstər TikTok olsun, nə bilərsiniz Facebook olsun, YouTube olsun, Twitter olsun, Telegram olsun. Hər yerdən bildiyimiz hər şeydən pul çıxarmaq olar. Getər ki, bunun üçün nə səliyək biz? Yəni çox çalışmaq lazımdır. Məsələn, bir şeydən pul qazanmaq istəyirsinizsə, əvvəlcə çalışın. Onsuz yəni sonra pul gəlir. Bir az siz çalışın, sonra yəni pulu görəcəksiz orada. Məsələn, bəyətdiyim sizə bu insanların hər biri, yəni sevdən insanlardır. Deyək, ki, məsələn, buradan onlar hədiyyələr, canlı yayımdan. Boşgedən almırlar bunları. Yəni bunların hər birinin bir səvəni var. 1-ci sual odur ki, yəni canlı yayım açanda mən niyə izləsinlər? 1-ci bunu fikirləşin. Bunun üçün bir yol tapın izləmək üçün. Bunu tapdıq. 2-ci sual. Niyə mənə hədiyyə atsınlar? Bunu da fikirləşin. Yəni, bunun üçün bir şey tapın. Ən azından bir şey eləməyə çalışın. Nə bilim bir yarışma keçirin, maraqlı söhbət eləyin, nə bilim ya oyun oynayın, mahnı oxuyun da bir şey eləyin də bunun üçün. Ən sonda bir yol tapasınız. Yəni pul qazanma yolunu tapasız axırda yine deyirəm, bəki bayaqlan 10 dəfə demişəm bunu. Amma nəsə eləyəndə, yəni boş yerdən sizə heç kim hədiyyə atma, siz kim sizə pul verməz. Eee, düzdür, belə bir şey deyim. Ola bilər qazanmarsan, amma ən azından yoxlayım bunu. Bəki məsələn, baxın, burada 100 nəfərin heç biri, yəni həftənin ən yaxşı olanlarına 100 nəfərin heç biri deməz də mən burada nə bilim həftəlik burada 200 manat pul qazanaram, nə bilim 500 manat pul qazanaram. Heç biri bunu fikirləşmir bəlkə də. Baxın, heç biri. Amma eliyəndən sonra təbii ki, burada yəni pul qazana bilədlər indi daha çox qazanırlar. Amma yenə yəni, başda nə heç biri düşünmürdü ki, belə bir pul var burada. Heç biri bunu bilmirdi. Ə münasibətlə sıx burada bizim qazancımız artar. Ümumiyyətlə fərqi yoxdur, hər şeyə belədir. İstərsən YouTube-un özündə olsun, nə bəyləm Instagram olsun, bizim səhifəmiz olsun. Hər şeydən pul çıxarmaq üçün biraz çalışın, onsuz yenə yəni, sonra pulu görəcəksiniz. Yəni çalışmanın bəhrəsini alacaqsınız. Yəni mən özümündən deyirəm sizə, işimdən başqa baxın, mən Bir də yəni iş imkan yaratdım. İşim deyəndə yəni mənim əsas yəni peşəmim. Bir qərar qatmışdım. E, məşğul oldum YouTube-la. Ancaq yəni YouTube-a baxırdım da mən. 2 ay falan məşğul oldum, yəni hər gün bununla. Baxdım ki, xeyrini görürəm. Yəni ən azından boş yer getmədi mənim o boyda yəni vaxtımın, belə deyim, gündəlik 5 saatım, 6 saatım, hətta bəzən daha çox. E, vaxtım yəni boş yer getmədi. Yəni o boyda yəni əzətim yəni boş yer getmədi. Bunun bəhrəsini gördüm mən. Bundan başqa Məsələn TikTok-da olsun, Instagram-da olsun. Yəni hər də mən çalışdımsam, bunun bəhrəsini gördüm. Yəni məncə hər biriniz istər TikTok-dan, yəni lap burada sıfır takipçiniz olsun, yəni yenə də pul qazana bilərsiniz. Məcbur deyil burada biz tanınmış olaq, nə belə, biz hamı tanısın ki, bizi hədiyyə göndərsin. Belə bir şey yoxdur. Hər kəs pul qazana bilər. Amma yəni qabansa məqsəd qoyun ki, niyə səna məni izləsin, bir də niyə mənə hədiyyə göndərsin dəb eləmi? Mən burada pul qazana bilərəm və yaxudini qazana bilmərəm. Belə şey fikirləşək, yəni çox asan yana yəni, cavablarını tapasınız. Eee, baxın, burada hər kəs canlı yayımdan pul qazana bilər. Biz də eləyə bilərik belə. Eee, videomuz belə idi. Yəni çox danışmaq istəmirəm. Başqa bir sualınız varsa nə isə, yəni ümumiyyətlə bu e, bildiyim sizə. TikTok haqqında olsun, buradan pul qazanmaqla bağlı, pul çıxarmaqla bağlı. Yenə yəni, sorsa bilərsiniz məndən. Ə, və yaxud sizə bizim Telegram qrupumuza katılın. Qrupda verə bilərsiniz suallarınızı. Hər birinizə kömək etməyə çalışarıq.